Salam, hər vaxtınız xeyir əziz və dəyərli izləyicilər. Xəbərin daha çox yayılması və vətəndaşlarımızın məlumatlanması üçün videonu bəyənmənizi xahiş edirik. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi ötən gün Xocavəndə subkodratçı Kolin İnşaat Turizm Sənaye və Ticaret Şirkətinə məxsus xidməti avtobusun qəzaya uğraması ilə bağlı yeni məlumat yayıb. Agentlikdən bildirilib ki, Qəzə Əhmədbəyli Füzuli Şuşa avtomobil yolunda inşa edilən Töyüç tunelinin girişinə dönən yolda qeydə alınıb. İlkin ehtimala görə yolun tikintisi işlərini həyata keçirən subkodratçı Kolin İnşaat Turizm Sənaye və Ticaret Şirkətinə məxsus xidməti avtobusun sürücüsü idarə etməni itirməsi nəticəsində baş verib. Qəza ilə bağlı araşdırma aparılır. Qəza nəticəsində 21 nəfər xəsarət alıb. Oxazı istinadən xəbər verilir ki, Nazirlikdən bildirilib ki, qəza nəticəsində Bakı Sağlamlıq Mərkəzinə müştərək travmalarla 13 nəfər yerləşdirilib. Onlardan 11-i Türkiyə vətəndaşıdır. Xəsarət alan 13 nəfərdən ikisi reanimasiya şöbəsində müalicə alır. Vəziyyətləri ağır kimi qiymətləndirilir. Digər 11 nəfərin vəziyyəti orta ağır kimi qiymətləndirilir. Hazırda müayinə və müalicələr davam edir.